Satanların sortunu ne satmırsan? Qardaş dedim bunu satırsan. Ha, satırım. Neçə baş heyvandır qardaş bu heyvan? 110 baş. 110 baş. De bir yetiyi çoxdur da içində. Rahat bir 30'u kızıl yerin. Elə mi? Hə. Maşallah olsun. Qalanlarda yine boğaz. Yetişdirmisən? Yox, maşallah olsun. Naram, Halal gözümü tikəcək bu. Halal olsun. Bakıdan ev almaq istəyirəm deyən, ona görə satırım. İnşallah qardaş, inşallah. Allah mala bərəkət versin. 20 ildir bunda anlat sürəm deyirəm da bəsdə gedim mən də dənizə. Bu yay dənizə getmək Elə istəyirəm mi? arvaddan hə. Hə, Halal. Qadalım. Yəni burada pis heyvan yoxdur. Yaxşı qardaşa, yaxşı yoldaşa. Bunun vergisi. Ay Mən də maşallah. gedim o bibimgillərin, əmgillərin yanına. Maşallah. Buzovlardadırlar. Maşallah olsun. Halaldır. Qəşəng saxlamısan qardaş. Sağ ol. Dedin hamısı birinci qarında belə dümboz kərə. Dümboz kərə. Yoxdur, yox. Başı çıxan gəlsin. Belə Hə. yanında adam gətirsin. Ay sağ ol. Hamısı birinci qarnı qardaş. Heyvana gün vurur, yaxşı çəkmək olmur. Hə, indi gedir otlağa orada. Hə qardaş. Ayla bəri Köməklik eləyəcəm sat. adamını Köməklik yaxşı eləyəcəm. yoldaş tapdığını verim. Hərdən nerə zəng elib soruşacağam, edəcəm. Ona görə ki, mən bunu otarıyanam, bunsuz dayanamayacağım. Mənə ailə uşaq çəkib aparır. Hə, yox. Bunu haifdə aman ağara sən də deyirsən. Telefon çıxardanın mənin Allah atasına rəhmət eləsin, mənin yox. Elə bil mən heyvan olanda xala qızı, dayı qızı ailə uşaqla danışır ki, bura bağ belə, bostan belə. Valla Bakıda heç zət yox deyil. Nə varsa bax bunun dalındadır, məni çəkib aparır. Da, mən də bir 6 il dalladıram.